Onun haqqında düşünəndə nədənsə heç zaman yaşlı və ahıl insan kimi görə bilmirəm onu. Ötən əsrin 38-ci ilində dünyaya göz açmasına baxmayaraq, o mənim üçün hər zaman cavan, amma bütün yaşlarında mütləq şəkildə müdrik biridir. Hələ yaşının ən gənc vaxtlarından bu müdrikliklə gənclik, onunla eyni vaxtda addımlayıb. Elə bilirdim, bu yalnız mənim düşüncəmdir. Amma haqqında oxuduğum məqalələrin birində müəllifin eyni ilə düşüncələrimi ifadə eləməsi əmin elədi ki, demək bu yalnız mənim şəxsi qənaətim deyil. Əslində onu tanıyanların çoxunun fikridir. Anar məndən hazırlıqdı bu dünyaya. Daha tanış edə bildi. Dünya bizim üçün o qədər də aydın şey deyil, gəlmişik. Onu tanımaq üçün 100 il, 500 il də azdır. Anar elə bil amma, daha hazırlıqlı gəlib bizim aramızda, bizim içimizdən seçilən anar. Onun portretini düşünərkən əlindəki qəlyanı və böyük çərçivəli eynəyi ilə zəhmli və son dərəcə təmkinli salqayıya bənziyən görkəmini cızır hər kəs beynində. Amma bugünkü portretin əlində qəlyanı görməyəcəksiniz. Ona görə ki... 2017-ci ilin noyabrında Türkiyədə açıq ürək çox dəhşətli bir çətin operasiya idi və söhbət ölüm-dirim məsələsi idi. Onda həkimlər mənə dedilər ki, bir siqaret də sənin üçün ölüm deyil. Qalyan çəkmək olmaz, siqar çəkmək olmaz. Mən də iradəmi topladım, bir ildən artıqdır, heç nə çəkmək. Azərbaycanın görkəmli yazıcısı, kinosenarist, dramaturq, tərcüməçi, publisist, rejissor, ictimai-siyasi xadim, Azərbaycan Yazıçılar Birliyinin sədri və s. Bu titulları saymaqla bitməz. O, Azərbaycan cəmiyyətinin çox dəyərli şəxsiyyətlərini özündə cəm eləyən böyük bir nəsil şəcərənin davamçısıdır. Azərbaycan ədəbiyyatında sərbəst şeir janrının ən görkəmli nümayəndələrindən olan Rəsul Rza və Azərbaycanda ilk demokratik respublikanın yaradıcılarından, ilk səhiyyə naziri Xudadət bəy Rəfibəyovun qızı şairə Nigar xanımın kübarlığının, nəcibliyinin daşıyıcısı Anar. Xudadat bəy mənim babam, anamın atası, ilk Azərbaycanlı cərrahlardan biridir. 18-ci ildə Cumhuriyyət hökuməti yarananda ilk Cumhuriyyətin səhiyyə naziri olur. Bir il səhiyyə naziri Bakıda işləyir, sonra Gəncəyə qayıdıb Gəncənin qubernatoru olur. Və 20-ci ildə başlıqlar gələndə onu həbs eləyirlər və güllələyirlər Xəzər adasında. Ümumiyyətlə, bu rəhbərlər nəslinin başı çox bəlalı olub, 9 dəfə sürgün eləyiblər. Amma eyni zamanda çox görkəmli xadimlər yetişdiriblər. Məsələn, Gəncədə 4 küçə rəhbərlərin adınadır. Ələfər bəy rəhbərinin, Xudadat bəy rəhbərinin, Nigar rəhbərinin, bir də Cavad bəy rəhbərinin. Anar adı ilə doğulub. Həmişə təzə ad, bir müddət təəccüb doğulub. Çox popülər olur. Anar yazandan və düşünməyə başlayandan adı başladı daha çox popülər olmağa. 67-61-ci il idi. Azərbaycan jurnalında Anarın hekayələri çap olundu və mən sizə deyim ki, elə həmin o ilk hekayələrdən Anar məşhurlaşdı. Anar oxucuların sevimli bir yazıcısına çevrildi. Və bir yazıcı kimi, bir vətəndaş kimi Anarın xoşbaxtlığı ondadır ki, illər ötdükcə, illər bir-birinə əvəz etdikcə bu məşhurluq, populyarlıq, bu oxucu sevgisi, məhəbbəti nəyəkin ki, azalmadı, əksinə daha da artdı, daha da çoxaldı. Azərbaycan ədəbiyyatının mahiyyətində, bünövrəsində dayanmış qalın-qalın ciltlərdən sonra bu yaradıcılığın timsalında ədəbiyyat insanlaşırdı, ədəbiyyat səmimiləşirdi, ədəbiyyatda isti
mehlər əsməyə başlayırdı. Bax, bunun əsas səbəbkarlarından biri də əlbəttə ki, Anar oldu. Anar mənim nəslimin gözündə çox böyük bir əfsanə idi. Mən onda onun şəxsi xüsusiyyətlərini aşkar elədim. Onun səmimiliyini, sadəliyini, həddən artıq sadəliyini. Çox maraqlıdır. 20 ildən çoxdur o Yazıçılar İttifaqının birinci katibidir. Bax, o cəhətlər dəyişməyib. Biz bugün onun əsərlərindən, yazdıqlarına verilən qiymətdən danışmaq istəmirik. Çünki görünən dağa nə bələdçi. Onun əsərlərini də, verilən qiyməti də milyonlarla oxucusu yaxşı bilir. Bilməyənlər də rahat bir şəkildə əsərlərini oxuyub, dəyərləndirmək imkanına malikdirlər. Biz öz tanıdığımız, gördüyümüz Anarı sizə təqdim eləmək istəyirik. Öz bildiyimiz və duyduğumuz kimi. Kənardan o çox quru, qara qabaq, çox gülməyi, danışmağı sevməyən, qapalı bir insan təəssüratı bağışlaya bilər. Amma əslində, gözəl yumor hissi, şirin zarafatları, qeyri-adi sadəliyi, səmimiyyəti var bu insanın. Sadəcə bunu duymaq, anlamaq üçün o qarşısındakı insandan da səmimiyyət umur. Bu təsəvvür yalandır. Mənə dedilər ki, mənim bir şəkilimi veriblər, çox qaşqabaqlı. Altında da, görəsən, biz bu adamı gülən yerdə görəcəyik, görməyəcəyik falan. Mən də ondan sonra növbəti çıxan kitabıma bir üzü gülər bir şəklimi verdim ki, orada olsun. Hər dəqiqə lazım oldu, olmadı gülmürəm. Amma yaxşı zarafata, dost ünsiyyətinə, gülməli şeylərə, istəyir bədii əsərlərdə olsun, istəyir həyatda olsun, təbii ki, gülürəm və çox xoş əhvalım olur o zaman. Anar tamam başqa bir dünyadır. Hədsiz dərəcədə zəngin, çox möhtəşəm, sözün həqiqi mənasında bütöv şəxsiyyəti olan bu insanla ünsiyyətdən doymaq mümkün deyil. Anlayırsan ki, qarşındakı insan Azərbaycan cəmiyyətinin, Azərbaycan ziyalılığının yükünü çiyinlərində çəkən azsaylı zəkalardandır. Bu millətin ədəbiyyat tarixini yazmaq məsuliyyətini və bu tarixə adını yazmaq qismətini qazanan Anar Tanrının seçilmişidir. Uzun bir ömür yaşayıb. Allahdan görkəmli yazışımıza daha uzun ömür arzulamaqla bu ömrün akorlarında gəzişməyə cəhd elədik. Belə zəngin bir həyat hekayəsini tam şəkildə vərəqləmək sözsüz ki, absurddur. Amma bəzi məqamları birgə xatırlamağa çalışdıq. O vaxt indi Bülbülün adını daşıyan musiqi məktəbi burada yerləşirdi. Yəni Üzeyir Hacıbəyov adına konservatoriyanın birinci mərtəbəsində. Bax, biz bu balaca otaqda, bizim sinifimiz burada idi. Axırıncı illəri, 3-4 ili biz burada oxuduq. Əvvəl bizim sinifdə şagirdlər daha çox idi, başqa otaqda idik. Amma axırıncı illər cəmisi 6 nəfər qalmışdı və bu sinifdə dərs keçirdik. Oradakı partada 2 qız otururdu. Mənim həyat yoldaşımın Zemfira xanımla Afət Novruzova. Burada da 4 oğlan otururdu. Osman, Şamil, Arif, bir də mən. Qarşıda lövhə vardı, biz müəllim oradan bizə dərs deyirdi. Biz də dərs cavab verəndə çıxıb bax o lövhənin qarşısında dayanırdıq, orada cavab verirdik. Hər şeyin bir başlanğıc nöqtəsi var. Ən qayğısız, ən gözəl illər də uşaqlıq illəri. Həm də hər şeyin təməli də bu illərdən qoyulur. Musiqi dərslərindən mən bircə şeyi sevirdim. Musiqi ədəbiyyatı deyilən bir dərs vardı. Orada bizə musiqi parçaları çalırlardı, tanışır, onu sevirdim. Amma solfeccə deyirlər, teoriya, qarmoniya, o dərslər həm pis oxuyurdum onlardan, həm də ki, sevmirdim o dərsləri. Anarın gələcək taleyi də məhz həmin illərdən başlanan təhsildən qoyulduğu kimi, hətta bugünə qədər davam eləyən xoşbəxt həyatının təməli də həmin illərdə qoyuldu. Sinifə girəndə iki qız vardı sinifdə də. Birini gözünü tutdu elə, onda mənim də 7 yaşımız vardı. Nədən küsüşür heç yadımda deyil, amma bilirəm ki, hərdən bir küsür olurduq, sonra barışırdıq, sonra yenə. Amma görüşməyə biz məktəbi qutarandan sonra başladıq. Çünki o konservatoriyaya girdi, mən də universitetə girdim, yollarımız ayrılırdı. Ürəyində tutmuşdum ki, yavaş, bu da sənin nöqtə virgülünün axırı. Mən etiraf elədim. Xatırlayıram, həmən bu konservatoriyanın çöl qapısında, orada bir pləkanlarda mən dayanmışdım. Gəldi və gələndə mən onda dedim, səni sevirəm, gəl görüşək. Necə dediniz onu?
İndi dəqiq mən necə təzdən düşünürəm. Dedim daha herhalde. Sonra hiç ne demedi, çıktı gitti. Ben de çok, üç gün çok bile yalan oldum. Sonra üç günden sonra zeng geldim. Telefonla dedi ki, ben razıyam, gel görüşek. Anar 60'lardandı. O 60'lardandı ki, Azerbaycan medeniyetinin, incesənətinin, edebiyatının intibahını yaradan gəncliyin nümayəndəsiydi. O iller ölkədə bir gençleşmə prosesi gelirdi. Elə bil o Stalin dövrünün buzları ermişdi, insanlara biraz serbestlik verilmişdi, insanlar nispeten demək istediklerini deyə bilirlərdi. Ona görə də elə, mən o cəhətdən deyirəm ki, elə bil bu ölkənin də gəncliyidir və bizim də gəncliyimizdir. Bunlar da üst-üstə düşdüyü üçün doğrudan da unikal Azərbaycan sənəti yarandı. Həm şehirdə, həm nəsirdə, həm rəssamlıqda, kinoda, teatrda. O, Azərbaycan ədəbi yaradıcılığında yeni səhifə açan mütəfəkkir yazıcıdır. Ədəbiyyatımıza yeni obrazlar, yeni yanaşmalar və yeni üslublar gətirdi. Bizim gəncliyimizin bəlkə də bir qəribə xoşbaxlığı nə idi? Sizə qəribə gələcək bir söz, internet yox idi. İnternet olmadığı üçün insanların ünsiyyəti tamam başqa cürdür. Biz demək olar ki, hər gün bulvarda bir sahil restorandı. Biz onun adını Marokko qoymuşduq. Niyə görə? Çünki o vaxt Yusif Səmədoğlunun senaristi əsasında film çəkilirdi, 7 oğul istərəm. Orada bir at vardı, Marokko. O film çəkilən zaman Marokko atı ölmüşdü. Bəxtiyar! Neylesən? Zarafatla Yusif Uğrağın adını Marokko qoymuşdu, biz də qəbul edilmişdik. Hər axşam biz orada yığışırdıq. Moskvadan gəlib komissiyaya inanmırlar ki, biz cavan adamlar oturub orada çay içirik. Deyirlər, yox, yəqin bu kanyakmı siz burada alladırsınız. Gəlib içirləri görür, yox, çay içirik. Anarın yaradıcılığında povest janrı önəmli yerlərdən birini tutur. Onun elə ilk iri həcmli əsəri Ağ Liman povestidir. Ağ Liman 1966-cı ildə Azərbaycan jurnalında çap olunanda ədəbi mühitdə sanki partlayış oldu. Tənqidçilərin müxtəlif əks fikirləri, baxışları bir həqiqəti təsdiq elədi ki, ədəbiyyatımıza insana həyan olan, mənəvi dayaq olan əsər gəlib. Cəfər Çapparlı Sevilin Şadrazını atmışdı. Amma Anar xanımlarımızın ürəyindən, fikrindən bu şadranı atdı. Ağ Limandakı təminə tamamilə yeni bir qadın idi. Ən populyar əsərlərim o vaxt mən sən o telefon hikayəsi idi. Sonra da bu əsərdir. Halbuki mən sizinlə razıyam ki, mən demirəm ki, bütün əsərlərim yaxşıdır, amma bu əsərlərim ən yaxşıları da deyil. Onlardan bərabər olan başqa yazılarım da var, bəlkə onlardan üstün olan yazılarım da var. Niyəsə bunlar, nə bilim, bəlkə məhəbbət teması daha yaxındır insanlara, ona görədir. Ağ div, qara divlə isə ədəbiyyat tariximizə utopiya janrını gətirdi. Xalq yazıcısı eyni zamanda özünü Mirzə Cəlilin varisi elan eləyərək, milli köklərin üzərində tamam yeni bir ədəbiyyat yaratdı. Mən onu ancaq və ancaq Üzeyir Həcibəyev və Cəlil Məhəmməd Quluzadənin səviyyəsinə qoya bilərəm. Bax, bu səviyyədə olan yazıcı. Mirzə Cəlilə və onun əsərlərində xüsusi münasibətim var. Mən bizim ədəbiyyatda onu ən böyük simalardan və mənə ən yaxın olan, biraz qeyri-təvəzzühat çıxmasın, o mənada yaxın ki, mənə elə gəlir ki, mən onu tam başa düşürəm. O, yaradıcılıq eşqi ilə alışıb yanan, özünü yaradıcılığın müxtəlif sahələrində arayıb axtaran biridir. Musiqidə, ədəbiyyatda, radio-televiziya jurnalistikasında, kinoda, rejissorluqda, senaristlikdə. Sən də bil ki, torpağın yurd vətən olması üçün iki şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Qaynar gənclik həvəsi onu bir dəqiqə belə sakit oturmağa qoymurdu. Yazmaq və yaratmaq. Milli ədəbiyyatımızın, kinomuzun inkişafı üçün nələrisə eləmək, ziyalılarımızın tanıdılması və təbliği, milli mənəvi abidələrimizi yaşatmaq. Bütün bunlar gənc Anarı rahat buraxmırdı. Tükənməyən, qaynar enerjisi onu özünü ifadə eləməyə sövq edirdi. Yazışımızla keçdiyi ömür yollarını yenidən birgə keçə biləcəyimiz qədər getmək istədik. Görkəmli şairimiz Rəsul Rızanın doğulub böyüdüyü, bir zamanlar həyətində bacasında balaca Anarın dəcəllik etdiyi, bugünsə ev muzeyi olan ata ocağına üst tutduq. Bu evin qəribə bir havası var idi.
Sanki adamı həmin o keçmiş günlərə qaytarırdı hər şey. Hər dəfə Göyçəyə gələndə mən mütləq bura gəlirəm. Bu Rəsul Rzan muzeyidir. Atamın anadan olduğu uşaqlığı keçən ildir. Bax, burada mənim babamın, nənəmin, İbrahimin və Məryəm xanımın şəkilləri, atamın uşaqlığı şəkilləri. Atamın əmisi oğlu Ənvər Mehmetxanlı deyirdi ki, biz demək bu arvan üstündədir bu ev. Bura kənd kimi idi, amma məktəbə gedirdik Göyçayın o biri hissəsinə, orada məktəbimiz orada idi. Ona görə biz uşaqlıqda demək kənd uşağıydıq burada evə gələndə. Məktəbə gedəndə şəhər uşağı olurdu. Göyçay atamın şeirlərində də çox əks olunur. İlk təhsilini, ilk həyat məktəbini də Göyçayda alıb. Hətta burada piyano da var. Atam yaxşı tar çalırdı, amma bəzən piyanoda da görsən, nəyisə çalırdı. Sərt, sözünü hər kəsin üzünə deməkdən çəkinməyən, haqdan başqa heç bir varlığın qarşısında əyilməyən Rəsul Rza əsl Azərbaycanlı kişisi idi. Çox zəhmli adam idi. Qorxu hissi də vardı məndə, eyni zamanda hörmət hissi də vardı. Sonra illər keçdikcə, mən Liyazi Pozu ilə başlayanda elə bil ki, biz yoldaş olduq. Düzdür, indi o çox böyük şair idi, mənim təzə hekayəzat yazırdım. Amma anamla da onunla da elə bil həmkar kimi yaxınlaşdıq. Görüşdük, nə çətin, ayrıldıq, ayrıldıq, nə asan. Haradasan, həyatın varmısan, varmısan, yoxmusan. Heç bu vaxt mənim məsələn yazılarımı tərifləməzdi, deməzdi ki, şeydir. Amma bir dəfə anam mənə dedi ki, mən hansı yazımsa oxumuşdu. Deyirdim ki, ananın yazısı çıxıb, yaxşı yazıdı. Deyirdim ki, anan nə yazsa, yaxşı yazır. Bir dəfə ancaq buna işitdim. Haqsızlıq qarşısında sözü güllə kimi açılan Rəsul Rzanın evində nəzərimi çəkən əsas yadigarlardan biri də bu ov tüfəngi idi. Maraqlı idi, anar da atası kimi bu silahı əlində eyni sərtliklə tuta bildimi? Bu tüfəngi burada görəndə yadıma düşürüm, atam mənə tez-tez özü ova gedirdi, hərdən mənə də aparırdı, uşaqlıqda aparmışdı bir dəfə yadımdadır. Masallıda bəzək quşlarına ova aparırdı, o atırdı, mən atmadım, o atırdı. Amma mən də bir dəfə tüfəngi atmışam, ömrüm deyəcəyim siz bir dəfə. Bu Ukrayna dekadası vardı Azərbaycanda. Mən də qoşulmuşdum qolaqlarına, artıq yaşlıydım da, yəni belə 30-35 yaşında Lənkərana getmişdik. Orada demək bizə o apardılar Qızılağac qoruğuna, hərəmizə bir tüfəng verdilər ki, oğluyum. Mən də heç ömrümdə atamda öləm, bizdən quş pırırıb belə qalxanda attım, dəydi. Quş düşdü yerə. İndiyə qədər yuxuma gəldi mənim o quş. Vurdum. Sonra o bizi aparan adam qaldı ki, bu quşu hansı namərd vurub? Dedim, mən namərd vurmuşum da, bura gətirmişsiniz, tüfəngi vermişsiniz əlimizə, atmışıq da. Haradasan, həyatın varmısan, varmısan. Nigar Rəfibəyli Azərbaycan poeziyasının xanımlar xanımı idi. Təkcə əsl nəcabəti ilə deyil, xarakteri, insanlara münasibəti ilə də. O, qandan gələn bu kübarlığı anarın xarakterinə və tərbiyəsinə də miras qoydu. Bu, anara babalarından qalan ən böyük var dövlət oldu. Hər gecə gözlədim. Güclü qadınıdır. 7 yaşında olanda atasını güllələyiblər, atasını itirib. Bir qardaşı Rusiya çıxıb gelib canını qutarmaq üçün, bir qardaşı Türkiyəyə gelib və təxminən 30 il bilməyib ki, sağdır, sağdır öyül. Bütün bunlara baxmayaraq, nifrət ruhunda bizi tərbiyə eləmirdi. Hamısını nə çəkirdisə, öz içində çəkirdi. Bəzən adama elə gəlir ki, o özünə həyatda bilə-bilə, qəsdən çərçivələr yaradır. Mən hər zaman fikirləşirəm ki, mən Rəsul Rzanın və Niyar Rəfibəylinin oğluyam. Elə iş eləməməliyəm ki, onların adına bir xələl gəlsin, yaxud bir iş görəndə onu düşünürəm ki, onlar buna necə münasibət bəsləyərdir. Bu cəhətdən bəlkə də mənim həyatımın müəyyən məhdudiyyətləri var. Mən özümü azad insan hesab edirəm, çünki heç bir vaxt düşünmədiyimi demirəm. O şeyləri deyirəm ki, doğrudan da ürəyimdən gəlir. Bir dəfə mən içəri şəhərdə bir qocaya rast gəldim. Kör idi.
Elini divarlara sürte sürte gedirdi. Parmağlarıyla divarları yoxlayırdı. Beləcə gəlib evinə çatdı. Parmaqlarının təması ilə əziz cizgiləri tanımaq istəyir. Amma əsərlərində sanki bu çərçivələri, sərhədləri qırır, dağıdır və hətta bu çərçivələrə qarşı üsyan qaldıraraq deyir ki, sizin gördüyünüz 5 mərtəbəli evin mən 6-cı mərtəbəsini də görürəm. Öz həyat çərçivələrinə təzad edərək söyləyir ki, təxminə biraz da mən özüm qadın olsa da. Çünki onda olan o müstəqil düşünmək, azad olmaq, cürbəcür ehtiyamlardan razılaşmamaq haradasa məndə də var. Mənim nə atam var Zahur, nə də anam. O sənsən maşallah, həm atam var, həm anan. Anarı daha dəqiq çözən yazışının əsərləridir. Onun dilindən danışan qəhrəmanlarıdır. Oqtay, bu dəngə mənə tanış gəlir. Elədir ki, var, odur ey, bizim evdir. Yoxdur, söküblər evinizi. Necə yəni? Öz hisslərimi, düşüncələrimi paylamışam nə şəkildəsə qəhrəmanlarıma, hətta mənfi qəhrəmanlarıma. Mənfi mən sözü sevirəm, amma tutalım, pis cəhətləri çox olan qəhrəmanlarında da məndən nə isə var. Hələ gənckən anarı özündən yaşlı nəslin nümayəndəsi olan qələm sahibləri. Yaşlanarkən isə gənc nəsildən olan gənc yazarlar rahatlıqla qəbul eləmir. Amma anar hər zaman anarlığını qəbul etdirməyi bacardı. İstedadı, yüksək mədəniyyəti və istər şəxsiyyətinin, istərsə də qələminin səmimiyyəti ilə. Anarın ziyalılığı, onun özünü də, dostlarını da, yaradıcılığını da idarə edir, yol göstərir. Düzdür, bu yaşlı nəslin içində mənim əleyhim olanlar vardı. Amma yaşlı nəslin nümayəndələrindən Məmməd Arif rəhmətli akademik mənim haqqında müsbət məqalə yazmışdı. Mirzə İbrahimov xalq yazıcısı, həm də akademik, o mənim iki piyesimə recenziya yazmışdı. Qara Qarayev məni müdafiə eləmişdi. Nə bilim mən, indi başqa adlar da çəkə bilərəm. Demək, bu yaşlı nəslin deyəmərəm ki, mənə münasibəti pis deyək. Düzdür, qəbul eləməyənlər də vardı, indi olsun da. O ki, qaldı cavanlara, cavanların da əksəriyyəti mənə münasibəti yaxşıdır. Bir-ikisinin də yoxdur, biri, beşi pisdirsə münasibəti, bu hələ o demək deyil ki, cavanlar mənə qəbul edirlər. Mən elə hesab edirəm ki, yaşlılar da mənə qəbul edirlərdir, cavanlar da mənə qəbul edirlər. Ayrı-ayrı istisnalar isə həmiş olur, hamının gözündə yaxşı olmaq mümkün deyil. Xalq yazıçımızın bir ictimai xadim kimi cəmiyyətimizdəki yerini, çəkisini aydınlaşdırmaq üçün yalnız bir fakt kifayət eləyər. Əgər Azərbaycanın ilk demokratik respublikasının parlamentinin ilk iclasını Məhəmməd Əmin Rəsulzadə açmışdısa, sonrakı müstəqil Azərbaycanımızın Milli Məclisinin ilk iclasını açmaq şərəfini ümummilli lider Heydər Əliyev Ana Rızayeva həvalə eləmişdi. Mən sədr seçiləndən demək olar ki, bir neçə ay sonra bu Qarabağ problemi başladı. Qarabaşova birinci məktubu biz burada yazdıq. O vaxt məşhur bizim yazıçılarımızla qol çəkdi. Seri deputat seçiləndə orada dəfələrlə çıxışlar elədik. Bir neçə dəfə Qarabaşovla görüşdük. Xüsusilə Qara Yanvar hadisəsindən sonra ki, Qara Yanvarda nəcür müsibət olub, necə qırıblar uşaqları, qadınları, qocaları falan, hamısı bunları danışdıq. Amma Qarabaşov ordudan qorxurdu, ordudan çox asılı idi. Ona görə deyirdi ki, yox, ordu olmasaydı daha çox insan tərəf olardı. Mən də ona sual verdim ki, Seri Daxili İşlər Naziri dediyinə görə orada o talanları törədən 5000 adam olub. Amma eyni vaxtda Bakıda 1200 demək milis işçisi olub. Demək bir talançıya 2,5 milis düşür. Niyə onlar onun qabağını almazlar? Belə baxdım mənə deyir, doğrudan niyə qabağını almazlar? Mən də təəccübləndim ki, bu ölkənin başçısı Ali Başkomandan bu sualı verir. Mən yazmışdım bir mətn ki, bəs Bakıda olan hadisələri görə başsağlığı verirəm filan zat ki, Qarabaşov bunu desin. Götürdü, dedi, hə, mən bunu deyərəm iclasda. İclasda demədi hamca. Ancaq onu dedi ki, mən deputat Rızayevi başa düşürəm, üzr xahlığını eləmədi. O vaxt bilirsiniz, Azərbaycanda siyasi partiyalar yox idi və bütün yük elə bil yazıçılar birinin üstünə düşürdü. Əsas iş kularda gedirdi, əsas iş koridorlarda gedirdi. Əsas iş başqa deputatlarla, başqa millət vəkilləri ilə söhbətlərdə gedirdi.
Başa düşürsünüz. O vaxtı bizim həqiqətlərimizi anar kimi insanlar çatdırırdılar. Esseri ictimai, hələ esseri var idi. Millət vəkili, komissiya sədri olarkən onu az danışmaqda, susqunluqda ittiham eləyənlər də oldu. Amma ziyalı harda, nə zaman və nəyi demək lazım olduğunu yaxşı bilirdi. Sözünün kəsərini də çox gözəl anlayırdı. Anar bu vətəni və millətini bütün varlığı ilə sevən biridi. Türkiyədə, İstanbulda Memar Sinan Universitetində Azərbaycan ədəbiyyatından mühazirələr oxuyur. İki qitənin ictimai xadimlərini bir araya gətirən Dialog Avrasiya platformunun ilk başqanı seçilir. Sonra bu təşkilatın fəxri başqanı olur. Hətta bir dönəm Sərhədsiz Söz Beynəlxalq Yazıçılar Təşkilatının sədri kimi də fəaliyyət göstərir. Türkiyə, Türk dünyası onu sonsuz sevgi ilə əhatə eləsə də, Bakısız, Azərbaycansız qala bilmir. Vətənin yaşadığı problemlərdən kənarda qala bilməyən yazıçı 1993-cü ildə, ölkənin ən ağır günlərində geri dönür. Mən Türkiyəni çox sevirəm, amma Bakısız yaşaya bilmədim mən. Anarın vətənə, xalqa sevgisi hər birimizə yaxşı məlumdur. Amma mən onun kişi və qadın sevgisi haqqında düşüncələrini öyrənmək istədim. Bir yazarın, xüsusən də ölkədə ən çox sevilən və populyarlaşan, əslində tamam başqa, vacib dəyərlərdən söz açan. Amma Anar bunu istəsə də, istəməsə də, ölkənin ən sevilən məhəbbət romanı kimi qəbul edilən əsərin müəllifinin bu mövzuda düşüncələri çox maraqlıdır. Onun üçün bu sevgi öz önəmini nədə daşıyır? Anar, qadın, sevgi. Düşünürəm ki, bu duyğunu yaşamadan yazmaq mümkün deyil. Sevgi bilirsiniz, çox mürəkkəb bir hissdir. Sevgini, nəyə gəlir ki, sevgini bir adla, bir keyfiyyətlə dəyərləndirmək düz deyil. Bir var ki, bir olur ki, məsələn, kimisə gözəlliyinə görə sevirsən. Bir olur ki, kiminsə ağılına məftun olursan. Bir olur ki, nə gözəlliyi, nə ağlı var, amma sənə o qədər yaxındır ki, sən onunla ünsiyyətdən zövq qalırsan. Vacib deyil ki, bu hamısı o ənəvi mənada məhəbbətə çevrilsin. Mən, məsələn, o fikirdəyəm ki, bəzən kişi ilə qadın arasında kişi dostları olduğu kimi qadın dostları da, məhz dostları da ola bilər. Kişi dostları ilə bölüşdüyüm bütün məsələləri yox, amma bir çox məsələləri, məsələn, bir qadın dostun varsa, onunla da bölüşə bilirsən. Bu da bir sevginin bir şəkilidir. Anar kinoya, filmlərə çox bağlı bir insandır. Moskvada ali ssenari kurslarında. Daha sonralar isə rejissor emalatxanasında təhsilini davam etdirərək, ssenarist və rejissor diplomlarını da qazanır. Mən də istədim ki, elə bir mənim filmlərim olsun ki, o tam mənim olsun. Yəni, mənim ssenarimi götürüb rejissor öz bildiyi kimi, öz düşüncəsi ilə, öz həyat təcrübəsi ilə bağlı biraz fərqli bir şey eləməsin. Ən məhsuldar devri Anarın, ya özünün, ya ailəsinin, ya da vətənin gərgin vaxtıdır. Ən çox yazdığı vaxtlar, ən çox ciddi yazış olduğu vaxt, ən çox mübahisəli yazıları o devirdədir. O dövr mənim həyatımın ən ağır dövrüydü. 81-ci ildə mən 100 gün ərzində həm atamı itirdim, həm anamı. Bu iki böyük itkinin, bu iki böyük faciənin təsiri ilə məcburdum ki, film çəkəm. Çünki istehsalat da onu saxlamaq olmaz. Plana düşmüşdü, maliyyə ayrılmışdı, qaslanmışdı. Yəni, mən film dayandırsaydım, böyük bir ziyan dəyərdi studiyada insanlara da. Özümü məcbur edib çəkirdim. Hər cümə axşam oradan Bakıya gəlirdim, ehsan verirdim, təziyə verirdim. Sonra yenə də uçaqla qayıdırdım Şuşaya. Ona görə o həyatımın mənim ən ağır günləriydi. Eyni zamanda da mən o filmə minnətdaram ki, o ağır günlərində bu film məni xilas elədi. Mənim üçün təsəlli oldu, mənim başım o işə qarışdı. Sonra Şuşalıların o mehriban münasibətini gördüm. Onlar bilirlərdi mənim faciəmi və nəyisə xüsusi bir diqqətlə, qayğı ilə yanaşırlardı mənə. Bir də ki, o film istehsalının o qaynar, keşməkeşli, cürbəcür problemlərlə bağlı həyatı adamı biraz ayırırdı o dərdli fikirlərindən.
Qarabağ yanğısı hər bir Azərbaycan ziyalısı kimi anarın da ən böyük nigarançılığıdır. Qədim Şuşa haqqında sakitcə, həyəcansız danışa bilmir anar. Bu şəhərdə onun qayğısız uşaqlığının, valideynlərini itirdiyi ən ağır, əzablı günlərinin ovuntusu olan Üzeyir Ömrü filminin xatirələrinin işığı da var. O filmin bilirsiniz, vaxtı keçdikcə qiyməti artır, ona görə ki, indi hələ müvəqqəti də olsa Qarabağ əlimizdən gedir. Orada Qədirin səsi var, orada uşaqların səsi var, o şeylər, Qarabağ bülbüllərinin və s. və Şuşanın mənzərələri var. Bir də ki, Üzeyir bəy haqqında demək olar ki, onun musiqisi, bütün əsərləri haqqında orada parçalar verməklə o tanıdır da bu film. Üzeyir bəy daha da geniş tanıdır, ekran vasitəsilə. Onun ssenarisi ilə filmlər lentə köçürülür. Eləcə də yazıçı bəzən aktyor, bəzən isə rejissor kimi özünü sınamaqdan da çəkinmir. Dante'nin yubileyi, Qəm pəncərəsi, Üzeyir ömrü kimi filmlərin də rejissorudur. Dədə Qorqud, Gün keçdi, Təhminə, Otel otağı, Sübhün səfəri, Cavid ömrü və s. ekran əsərlərinin ssenarisinin imzası anarındır. Təsirdən gelişti söhbət, nəsirdən çox bəlkə kino təsir edib. Mənim yazılarımda əgər təsir varsa, daha çox Fellini'nin təsiri var. Anar bəlkə biografiyasına 7 yaşından bugünə kimi ilk sevgisini qoruyub saxlaya bilən və qayğısını çəkən yeganə ədibdir. Mənə çox vaxtı deyirlər ki, sən daha bir belə vaxtı yaşamsan, yəqin onu çikin-bikin bilirsən. Dedim, yox, çikin-bikin heç kəs, heç özününkün də bilə bilməz ki, hansı situasiyada özünü nə cür aparacaq. Xüsusilə də yazıcı və öz daxili aləmi zəngin olan bir yazıcı. Mən heç o daxili aləmə sirayət etmək, girmək məsləhət görmürəm. O qədər yaxşı cəhətləri var ki, əsas məhəbbətdir. Məhəbbət olmasa, o birlər qondarma şeylər olacaq. Xalq yazıcısı məhz o cür olmalıdır, xalq arasında olmalıdır. 18-ci ildə keçən il, anarın 80 yaşı tamam oldu. Türkiyədə ona yaşayan Dədə Qorqud adını verdilər. O qürur verici diplomdur mənə elə gəlir. Çünki heç kəsi indiyə qədər mən eşitməmişəm ki, yaşayan Dədə Qorqud adını versinlər. Bu, bizim anarla əsrə yaxın bir zamanda bəzi yaşananlara daha bir dönüş idi. İnsan illər ötsə də, hər şey su kimi axıb getsə də, heç zaman geri dönməsə də, bəzi yaşanmışlar yaddaşımıza mütləq şəkildə yazılır. Bunlar unutmaq istəmədiklərimiz ya da unutmaq istəsək də, yaddaşımızdan silməkdə aciz qaldıqlarımızdır. Zəngin bir həyat yaşamışam. Həyatımdan mən narazı deyiləm. Düzdür, çətinliklərim də olub, anlaşılmazlıq çox olub. Mənə elə gəlir ki, heç bir Azərbaycan yazıcısı mənim qədər tənqid olunmayıb. Elə indi də davam edir, bu yaşımda da tənqid olunub, amma indi bu da həyatın bir üzüdür də. Ailəmdən çox razıyam, oğlum səfirdir, qızım da kitab mərkəzinin müdiridir. İndi də nəvələrim böyüyür və nəhayət iki nəticəm də mənə gəlib. Onları görmək mənə qismət olubsa, demək, Allah Taalanın mənə nə isə xoş münasibəti var. Biz bu səhifələri yazıçımızla birgə vərəqləməyə çalışdıq. Bu, dəyərli ziyalımız üçün onun dünəni, bugünü, bəzən xoş, bəzən qəmli anları, məqamlarıdır. Bizim üçünsə, ədəbiyyat tariximizin görkəmli nümayəndəsinin, xalq yazıçısı Anar Rəsuloğlu Rzayevin əbədiləşdirməyə cəhd etdiyimiz uzun və mənalı ömrünün akordları idi. Sən yaxşılıq eləyəndə görə heç nə fikirləşməyəsən, əvəzini gözləməyəsən. Onda bu səmimi şey. Və bu mənim üçün daha yüksək əxlaq prinsipidir.